Salam əziz tamaşaçılar, bərnamə həmbəstəki insanını tamaşa edirsiniz. Bugün şəhrivərin 9-u 1397-dir. Bugün bərnamənin ixtisas vermişik Səvanə Kar, cinayət əleyhə karigər. Bu moriddə qəblən mən işarə edeyim, bir dənə amar ki, kullən sazmanı, pezəşk qanuni, Cümhur İslami iraya veribdir. Hər il gündə 4 ya 5 nəfər در اثر بی توجه کارفرما و ناام بودن محل کار جاندان elden verirlər و میانجین تقریبا bu ناشی olur ki در از حادثələr ki اتفاق düşür محل کارda 4-5 نفر هر gün bir dənə böyük amardır ki müqayisə eləyəndə kullu dünyada Cümhur İslamini göstərdi ki nə qəd sahnəyə və havadis محل کارda اتفاق düşür və insanın karcanın canı alır. Bu moriddə istəyirik dər əsrin söhbəti oturaq Möhsin İbrahimi ilə. Möhsin İbrahimi, bərnamiyə həmbəsi üçün insaniyə xoş gəlibsiniz. Çox məmnun ki, qəbul edibsiniz burada olasınız. Möhsin İbrahimi, bu müqəddəmə ilə ki, mən işarə edim, 4-5 nəfər gündə, 4 BM yancını 4 ya 5 nəfər gündə canın əldən verir Cümhur İslamidə. Bir dənə böyük amardır. Bu moriddə istəyirdim işarə edəsiniz ki, niyə Cümhur İslamidə mərcimir karicə çox yuxarıdır, amar çox yuxarıdır? Sualıbdır. Yəni, ələn bu hesabla ildə hududən 2000 nəfər, ildə 2000 nəfər ölür, iş üstündə ölür. Hala çoxları zəxm olur, məsələn, sahnədə və əlin qolun əldən verir, ölmür, o bu amarda yoxdur fəylən. Bəli, dəqiqə. Onun tədadı çox vəsi surətdədir. Bu bir, ikimincisi, bu amar hükumət İslaminin amardır, bilə xərəb. Bu amar hükumət İslaminin içində çıxıbdır. Hükumət İslaminin içində, bilə xərəb, bu hükumətin çərçivəsində imkanı yoxdur vaqən. Nə sahnədən, nə qətlədən, nə heç birindən düsturəli amar tutula. Roşəndir kamilən. Mən istəyirəm deyəm, əbadi bu məsələnin daha artıqdır qətən. Bəli, xob, sual niyə Cümhuri İslamidə vəsi surətdə sahnə vardır iş üstündə, işlərin üstündə və vəsi surətdə bu işlər qabağa gəlir qarqara? İki dəlli vardır. Biri Cümhuri İslami sərmayədarıdır, ikincisi Cümhuri İslamidir. Bu, hər ikisi mənim nəzərimə mühümdür. Sərmayədarıdır buna görə ki, hər hükumət sərmayədarı da ümumən, biləxərə tüm mənfəət insandan qabaqdır. Hər karifarmanın məsələsi budur ki, neyniyə o işin içində o karicərlərdən artıq iş çəkə və o işin məhsulun təbdil eləyə biləxərə özünün ərzişi zafısına, suduna, mənfəətinə və çox mənfəət eləyə. Tamam karifərmanın zehniyyəti, karifərmanın zehniyyəti budur. Bərarın ki, pul və sud və ərziş izafə yaratmaq əsl məsələdir. Dərnətsə, bunun mənası nə mənədir? Bunun mənası budur ki, məxsusən əgər bir camiədə qanun olmaya, o qanun olmaya ki, karicərdən himayət eləyə, karicərdən canından, zindəqanlığından himayət eləyə, hətta qanun olsa, dəstqaha icraya olmaya o camiədə ki, vaqən himayət elə karicərdən, əgər qanun icra olmaya, xob, ki, bu Cümhur İslamidir, bunu qəşəh bilirik. Bəllidir ki, orada təsadüfat və tələfat iş içində daha artıq olacaqdır. Hükumət İslami bir hükumətdir ki, bunu hamı bilir. Təqribən kəm sabiqədir demək olar, əgər bir sabiqə olmasa. Burada karicərlərin hüququn, dəsmozların bir ay, iki ay, üç ay, dörd ay bəzən bir il vermirlər. Yəni, dəsmoz ki, özü xətt fəqrin altındadır, onu ki, biləxərə karicər alsa da insan kimi yaşaya bilməyəcək, hətta o dəsmozu da vermirlər. Dərsək, bu hükumətə bəllidir ki, bəzi karicər, bu besla, bu söhbət ki, ələn danışırıq, bu nə cürdür? Xob, pəs əvvəlin illət bu ki, hükumət sərmayədarıdır və bu hükumətə məbna karicərin zindəqanlığı, karicərin xanəvadəsi, karicərin canı, insaniyyəti deyir məbna karifərmələrin pul qazanmaq və özlərinə sirvət yaratmaqdır. Bu birdir, ikimincisi, hükumət İslami dənə əsasən ziddi karicər hükumətdir. Bu hükumət karicərləri hüquqların vermir dəsmuzların və həmin karicər etiraz eləsə də o karicəri şallığa məhkum edir bu hükumət. Ya forən sipah pasdaran və cürbəcür əmniyyəti qüvvələri yollayır, karicərləri sərkub eləyə. Bu, ələn İranda istəyirəm deyəm ki, kamilən ələni aşikar hətta məlum olub ki, hökumət bir tərəfdədir, sərmayədarlar və hökumət bir tərəfdədirlər, dəstqah sərkubları bir tərəfdə və camiə və karicərlər o biri tərəfdədirlər. Yəni, hətta burada gizlətmirlər ki, məsələn, gediblə, məsələn, niruhay sərkub gediblə, məsələn,
امنیت شهری مثلا تامین الیلا حتی به یالاندا دمیلا رسما یولیلا کارجر سرکوب لمتون یادوزده اولسا ایراندا مانور ضد کارجر وارده مانور معمولا مانوری زنجلرده او بری مثلا دولتین مقابلنده قدرت نشان ورمتون معمولا مترهلرلا ایراندا مانور وارده خیابانلرده تهراندا چی کارجرلر نجور چیخسالشلا سرکوب الیزی Sən Manor'un əli ələn yadımdan çıxıbdır. Bəli, Manor dəqiqən kargərlərin etirazlarının müqabilində idi. İstəyirəm deyəm, Roşəndir. Bu hükumətdə sanihə artıqdır kargərlərin canının ildə bərəsası. Bu amar 2000 nəfər canını əldən verir və xatirin ki, həm sərmayədarıdır, sud mühümmüdür, hər şeydən müqəddəmdir və həm İslami hükumətdir. Şəhərə nəcəz həm qanun kar olsa, ələn müşəxsən ayaq, Qanunkar Cümhur İslami qanunkar kargər üçün 57-dən inqilabdan sonra kargərlər bir miqdar təhmil elədilər hüquqların və istədilər ki, qanunkarda, müsəbbabatda təhmil elədilər və yazıldı və rəsmiyyətə yetişdi. Aya bu qanunkar, bir dənə qanunkar kargərdir ki, aya icra olsa, fikirlisiniz, sanəyə gələr aşağı, həvadis gələr aşağı, ya yox. Qanun camədə mühümdür, roşəndir. Qanunkar Cümhur İslami ki, kargəri də roşəndir. Qanunkar zidd kargəridir. Vəli, hər quşəsində də əgər bir şey var ki, məsələn, kargərlərin nəfinə danışıbdır, bilirik ki, bu qanunkarı neçə dəfə kargərlərin etirazlarının nəticəsində səyiliblə bir bən, bir təfsirə oyan-biyan eləyələ. Məlumdur ki, o zaman ki, kargərlərin zoru çoxalıbdır, qanunkarda bir şeylər dəyişiblə. Vəli, qanunkar özü, təh, öz yerində heç nəxşi yoxdur. Qanunkar və qanunun əsası məmulən o camənin bir məqtəyində ki, yazılıbdır, bər əsası təvazunu quva yazılar. Yəni, hər nə qədər kargərin zoru çoxdur, o kargərin nəfinə bir şeylər qoyular, ora hər nə qədər zoru azdır, qoyulmaz. Ya dövlətin zoru və karifərmanın zoru çoxdur. Xob, İranda bilirik ki, qanunkarı yazan, icra eləyən və qəzavət eləyən hamısı dövlətdir, yəni Cümhuri İslaminin cürbəcür nəhatlarıdır ki, bu nəhatlar da rəsmən xidməti milyarderlərdirlər, milyarderlər xidmətindədirlər. Milyarder ayətullahların və milyarderlərin kullərin xidmətindədir bu nizamda. Dənizli qanunkar hər camədə nəxşi vardır, roşəndir. Vəli, bundan mühüm, bundan əsası o camədə budur ki, nə qədər kargərlər eləyə biliblə müttəhid olala, mütəşəkkil olala, Sazman təşkil verələ, ittihadiyyə, sendika, şura təşkil verələ və nə qədər eləyiblə etisab həqqin o camədə təhmil eləyələ hükumətə, etiraz həqqin. Əgər eləyə bilsələ, istəyirəm bunu deyəm ki, nə qədər bu rabitədə qabaq edə bilsə, həmin qəd eləyə bilərlər sanəyənin qabağını alala. Misal vırım, əgər məsələn keçdi sənəti, Neyşəşirə Həftəbbədə məsələn, İran Transfo Zəncanda kargərlər müttəhəddirlər, müşəkkildirlər, ittihadlar var, sendikalar var, şuraları vardı. Məlumdur orada mübarizələri qəvidir, eləyə bilərlər müttəhəd mübarizə eləyələr və məlumdur orada karfərmiyə eləyə bilərlər, təhmil eləyələr ki, məsələn, zamanında bu kargərlərə təmini vəsail fərahəm eləyə, məsələn, Börd, Çəhmə, Putin, bunların hamısı təmin olunur. Ya Təhmil eləyələr ki, karifərma bir müddət zamandan artıq bunlardan iş çəhməyə, təhmil eləyələr ki, dəsmozlar çoxala və məcbur olmaya kargər gedətəzdən işləyə üçün sanəhənin bir dəllə budur ki, kargərlər çox işləyirlər. İzafa kargər. Eləyəmlə yatala, eləyəmlə istirahat eləyələr üçün, eləyəmlə istirahat eləyələr, məlum ki, damdan düşür yerə, məsələn, bağlabərdən eləyəmir, suqut eləyir, hamısı bu cür məmulən ittifalar. İstəyirəm deyəm ki, Qanunkar mühümdir, roşəndir, vəli o camədə kargərin zori və təşəkkülü və nə qədər eləyə bilib müttəhəd etiraz eləyə və etiraz qaba apara mühümtərdir. Bəli, dəqiqən. Bu rabitəyə həvadis karı xob əl-an qurbanlərə nə bərxud gərək elinə? Yəni, fireliyyət bu hadisət düşübdir və məlum ki, qabağını almaq olar. Həmən kişisi şərlədir, çox yollarla Cümhur İslamidə. Hətta əl-an, fişar kargərlərə nə eləyə bilər, bir miqdar qabaraq. Vəli, bu ittifaq düşəndən sonra bərxurd dövlət və karifərma qurbani o hadisə ilə gərək nəzir, o xanivadəsi ilə gərək nəzir ola? Bunu istəyirəm, bu cür deyəm ki, həm qabaqdan, qəbləzincə ittifaq düşə, mühümmidir.
həm ittifaq düşəndən sonra vağən mühümdür. Xob, peşgiri hər şeydən mühümdür. Bəli. Hətta zəlzələ ki, bir dənə saniyə təbiidir və məsələn 6.5 riştir olsa, eləyə bilər məsələn bir kəndi yer altına apara. Bəli. İranda əlbəttə, Japonda bu cür deyir. Xob, hətta zəlzəlinin qabağını da görmüşük, biləxərə təcrübə, tarix nişan verib ki, qabağını almaq olar. Zəlzələ. Day, bir dənə karcər, saxtımanı karcər 2-ci təbəqədən suqut eləyir, bunun qabağını qətən almaq olar. Bəli. Bir dənə karcər gedir, həmin əxirən fikirəm Azərbaycanda quyuya getdi, quyunun içində qaz var idi və orada 3 nəfər fikirəm öldülər, bilafasilə öldülər. Bunların ya atəşin şanı karcərlər gedirlər, məsələn, nəcat vermək üçün öldülər. Bunların hamısının qabağını almaq olar, roşəndir. Əgər o camiədə, o cür ki, dedim, karcərin mənfəəti, karcərin zindəqanlığı, canı, həyatı mühüm olar. Mühüm olsa, nə tənə qanunda çox şeylər yazılar ki, o qanun gərək icra olsa qabağını alar. Bu, olmanı misal, hər şeydən qabaq ki, gərək tamam işlərdə, məxsusən xətərnak işlərdə, o işlərdə ki, məsələn, şimiyyə maddələrlə qarcərlərin işləri vardı, onların hamısında gərək hər şeydən qabaq ittilaat verilir o qarcər ki, istihdam olur 2000-si. O qarcər gərək dövrə görə, amuzuş görə ki, o vəsail ilə, o məvad şimiyyə ilə nə cür gərək işləyə, ta canına, zindiqanına xətər qabağa gəlməyə. Və bunların hamısı əgər əncam olsa, bəllidir ki, və o qarcər məcbur olmaya dediyim kimin izafı qar işləyə 16 saat işləyə ta öynə çörək gətirə. Əgər bunların heç biri olmasa, bəllidir ki, əvvələn bu təsadüflər az olar. Bəli. Vələ əgər ehyanəndə olsa, gəlir sənin sualı o kamilən, əgər ittifaq düşsə, xob, ondan sonra dövlətin və camənin vəzifəsidir o qarcərə hər ləhazdan yetişə. Hər şeydən qabaq, hər şeydən qabaq o qarcər ki, sədəmə görübdür. O gərək behdərin bimaristana, behdərin döhtürlərin tərəqi ilə və behdərin imkanatına dərman ola. Bəli. Hər şeydən qabaq. Dərman ola. Vəli, hükumət İslamidə nə olur? Hükumət İslamidə o qarcərə ki, sədəmə görüblə, hətta bimaristana gedə bilinə üçün imkanları yoxdur. Bəli. İmkanları yoxdur, pulun verələ. Çünki imkanları yoxdur, o qarcərlərin öllərində sürək gətirələ. Bəllidir ki, o da bu dərmanın, davanın, döhtürün, bimaristanın baha zamanında qarcərin imkanı yoxdur. Pəs hər əvvəlin şey budur ki, qarcər gərək məccanı dərman ola behtərin imkanatla. Bəli. İkinci şey budur ki, o qarcər uzun zaman işləyə bilməyəcək, roşəndir. Gərək bimeyə bikari, mokvi, kafi bir dənə insan kimi yaşamaq üçün ona təmin ola. Hər şey, bu özü çox mühümdür, təmin ola. Və biləxərə, nəhayətən, o qarcərin diraz müddətdə təzə iş təmin olu qarcəri təzdən işləyə bilər. Xub, bunların hamısı məsələn 3 dənə cəmbədir ki, hükumət İslam, sərmayədəri hükumətlərdə kullən bunlara əhəmiyyət vermirlər, vəli sərmayədəri camiələrdə o dərəcədə ki, qarcər eləyə bilib mübarizə eləyə, mütəşəkkil və qudrətmən mübarizə eləyə təhmil eləyibdir. Ələn Kanadada biz yaşayırıq, Kanadada bu 3 dənə şey ki, mən mətr elədim, hamısı be dərəcati rüayət olur. Bəli. Nə təmamən, niyə uzun zaman mübarizə eləyiblər və qanuna və hükumətə təhmil eləyiblər. Dövlətə və qarvermə təhmil eləyiblər. İranda da mübarizə ilə gərək təhmil ola. Rahəl əsası bu mövzəli hadisə və ya dər zəxmi olmaq və candan əllərmə, bu yəni rahəl əsası nəminədir. Bunlar bir dərmandır və vəzifədir dövlət gərək əncam verə bunlar. Vəli, aya bir rahəl əsaslar vardır ki, camiə ayəndədən üçün nəzərcə hükumət ayəndə İranda gərək təmin ola. Rahəl əsası budur ki, camiə bu cür olmaya ki, 85 milyon insan ki, məsələn, ələn 20-30 milyonu qarcərdir, sübh saat 6-da durub, gedə işinə, saat 4-də işin qutarır, 4-dən də gedə saat 10-a qədər işləyə və övə gələndən sonra o məhsul ki, yaradıbdır, o məhsuldan o qədər o qarcərə verilir ki, o beslə qalibində verilir, o dəstmozla eləyə bilmir, hətta yeməyinə, beslə fəqət, nə fəqət təfrihin azada yetişə, yeməyinə yetişə. Belə bir camiə gərək vırıla bir-birinə və o camiədə
tamam o kargara, tamam insanlar, şəhərbəndlər dövləti, hökuməti az əllərinə alala və cəmiyyətə sazman verələ və hər nəmənə ehtiyaclar var, təhlil edələ və bahəm yiyələ, içələr, rifahda yaşayalar. Mütəəssifən vaxtımız çox azdır və qutarıb dəyələn. Çox məmnun müsün İbrahim İlk bərnamədə şirkətlədiniz. Ümidvaram ayəndə müridə çox tər danışaq. Əziz tamaşıcılar, bərnamiyə həmbəsdəki insanını tamaşa edirdiniz. Mən İrəz Rəzəyə və Arəşin Nasir Otaq Fərmanda sizə şadlıq və xoşallıq.